Rada Nəsibova əslində kimdir? Bu kimi məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Rada Ziyatqızı Nəsibova 29 oktyabr 1982-ci ildə Gəncə şəhərində anadan olmuşdur. 2001-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Kulturolloqiya fakültəsinə daxil olmuş, 2005-ci ildə oranı gradu studiyalıq ixtisası üzrə fərqlənmə diplomu ilə bitirmişdir. 2002-2007-ci illərdə Cəfər Cabbarlı adına İrəvan Dövlət Azərbaycan Dram Teatrında aktrisa vəzifəsində çalışmışdır. 2007-ci ildən indiyədək Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aktrisası olaraq fəaliyyət göstərir. İşlədiyi müddət ərzində o müxtəlif janrlı obrazlar yaratmışdır. Kinoda 2002-ci ildən fəaliyyət göstərir. 20-ə yaxın filmdə ondan çox teatr tamaşasında rol almışdır. Şəxsi həyatı haqqında danışmağı sevməyən Rada Nəsibova Azad Azərbaycan telekanalında yayımlanan 7 canlı verilişinin qonağı olub. Aktrisa verilişdə artıq 4 aydır ki, ailəli olduğunu açıqlayıb. Ailəsi və yaxınlarının iştirak etdiyi kiçik bir məclisdə həyatını sevdiyi bir şəxslə birləşdirib. O həyat yoldaşının incisənət aləmindən olmadığını bildirib. Rəda Nəsibovanın filmoqrafiyası. Kirov 2005, Rolu kəntlı qız, Mənim üçün varsan 2005, Aynur, Sarı gəlin, Firozə, Qu rəqsi, Sülhiyyə, 100 min manat, 2009, Qırmızı paltarlı qız, Gürzdə 2009, Nigar, Qaydasız döyüş 2009, Nigar İstanbul reisi 2010 falçı yaddaş 2010 arzu bir anın həqiqəti jurnalist ünvanсыз eşq leyla aramızda qalsın 2011 lalə qaynana 2011 sədaqət bir aləm var 2013 nazlı cəhsiz gəlinlər 2016 telefon 2016 rəna əraf 2018 ana o gecə 2018 Pəri, bir qadın, 2019 Nərgiz. Ra də Nəsibovanın teatr səhnəsindəki rolları. Oktay Eləoğlu Sevər, Nəsrəddin Pəri, Ağakərimxan Ərdəbilli, Leyla, Təklif, Nataliya, Tribunal, Nadiya, Durnalar qaydanda, Günay, Məhəbbət əzəbləri, Reyhan, Kömürcü ailəsi, Mərziyə. Xurşidban, Natavan, Təxminə, Mesnat, Tələbə qız, Gəl Novruzum, Bahar qızı, Varlı qadın, Canğüdən, Şir və dovşan, Qarğa, Türkü tülkü tünbəki, Ballı dovşan, Qanlı nigar, Bədidə, Kabuslar, Məşruqə, Teleskop, Ruh, Öllər, Zeynəb, Almaz, Yaxşı, Cəhənnəm sakinləri, Qonşu, Boy çiçəyi, Xurşud, Mənim günahım, Ay qız Körgä Anastasiya Yaşar Yaqud